vətən uğrunda, torpaq uğrunda ölən varsa vətəndir. Bu cürə deyirlər. Həqiqətən də bizim bugünkü gündə azadlığımız, bu cürə rahat yaşamağımız, bu cürə qəhrəman qardaşlarımızın sayəsindədir. Sual verirlər şahidə ki, yenidən bir fürsətin olsa, dünyaya gəlmək istəyirsənmi? Deyir, bəli. Nə üçün? Deyir, dünyaya gəlib, yenidən şəhid olmaqdan ötürü. And olsun Allaha, Quranda da var, ayələrdə də var. Biz neçə ildir deyirik, əgər, bəyək qardaş dedi, insanın gözündən bəsirət pərdədə çəkilsə, insan, şəhidin Allah yanında olan məqamını görsə, hamımız bir şey istəyərik. İlahi, kaş biz də şəhidlərdən olardıq. Ana, Allah rəhmət eləsin. Allah səbir versin, Allah sizlərə dəyməsin. Allah köməyiniz olsun.